qurban paya qurban kəsmə öz yerində. Bizim özünə məxsus Azərbaycanların adəti yəni, var da. Həmişə o bayramlaşmağa gedəndə özümüzlə bir ayrıcı qonşa da aparırıq. Fərqi yoxdur bu Novruz bayramında, fərqi yoxdur bu xeyir məclisi, nişandır, toydur. Və nə qurban bayramında da biz bu adətimizi davam etdiririk, eləmi? Eynən. Elə ə, söz gəldi, ə, necə deyirlər, xeyir işə. Əsas da bu Qurban bayramında xeyir işlərdə daha belə gözəl xonçalar hazırlanır. Hansı ki, e, sifariş edirsən həftələr öncəsindən belə hazırlanır. Olur ki, düzdür 1-2 gün vaxt alır, elə sı da var, çox vaxt alır və bu xonçalar da təbii ki, e, neçəyə başa gəlir, necə hazırlanır, elə bu barədə çox maraqlı bir sujetimiz var ki, hansı ki, indi birlikdə izləyəcəksiniz. Ban bayram münasibəti ilə mağazalarda bir-birindən maraqlı xonçalar və səbətlər satılır. Xüsusilə zəhmətlə ərsiyə gələn belə xonça ustalarından biri də 16 ildə dizayner kimi çalışan Aytən Əlizadədir. Aytən xanım deyir ki, hər bir xonça öz dizaynına görə fərqlənir. Elə xonça var ki, bir neçə saatda, eləsinə var ki, bir neçə günə hazırlanır. Hal-hazırda mən istəyən bir dənə belə tamamlanmamış bir xonça hazırlamaq istəyirəm qurbanlığı aid hədiyyə gedərkən apara bilərlər və ya gəlinin yanına aparmağa hazır belə xonça, kötüyün üstündə, qurbanlığa aid belə xonça konfetlə bir yerdə. Təbii belə yaşılıqdır, quzudur. Deməli quzu aksesuarıdır, yəni keramikadan. Həm belə də yumşaq quzular istifadə eləyə bilərlər, həm də keramika Qurban bayramı üçün hazırlanan qonçaların və ya yığılan səbətlərin içərisinə istənilən təamlar qoyula bilər. Ev şəraitində isə hətta iri həcmli mülklərdə də belə xüsusi bayram payı hazırlamaq mümkündür. Müxtəlif aksesuarlardan istifadə edərək zövqünüzə görə cəmini bir neçə saata belə qeyri-adi bayram hədiyyələrinin müəllifi elə özünüz də ola bilərsiniz. Qurbanlıq qonçada adətən konfetlər gedir, çerəzli konfetdir. Bunları müştəri məndən mən tərəfdən çox vaxt istəyir, mən tərəfdən. Amma belə bir də göz qurbanlığı da başqa xonçalar da aparırlar. Korobkalar da, məsəl üçün, şokolad qutuları da, onların bağlanması. Sonra şirniyyatdır, şəkərbura, paxlavadır, müştəri onu özü gətirir və mən onu xonçalara dizayn edirəm. Yəni müxtəlifdir, amma belə sıf konfetdir və çerəzdir. Mən çox vaxt mən tərəfdən olur. Qurban bayramı münasibəti ilə hazırlanan xüsusi qonçaların qiymətləri 50 manatdan başlayaraq 300 manata qədər dəyişir. Hazır bəzəkli boş qonçaların qiymətləri nisbətən ucuz olur. Bu isə alışq içərinə istədiyiniz hədiyyələri və ya məhsulları əlavə etmək üçündür. Hazırda ən çox tələbat şirniyyatlar, çərəzlər və quru meyvələrlə yığılan səbətlərdir. Günnar Əlqarqızı Sədradin Mirzayev Telesəh